Türkiye'deki her seçici Azerbaycan halkına təsir edilir. İlk növbədə ona göre ki, bir seçici görürler. Bilirsiniz, indi Azerbaycan halkı dil məhdudiyyatına göre bütün dünyadaki seçiciyi izleyebilmiyor. Özümüzde de yoktu. Bizde bu el sözü var ki, evde bişmeyip, qonşudan gelmeyip. İndi bizim evde bişmese de demokratik seçici, qonşuda olanı görürük. Televiziyalar, internet bu imkanı yaradıb ve onun göre de Türkiye her seçici kampaniyası dövrüne girende Azerbaycan halkı da bir tecrübe kazanmış olur. İlk növbədə bizim için bu faydası var. Türkiye'deki bu demokratik seçiciyi Azerbaycan halkı görür. Ümumiyyətlə demokratik seçicinin halka neler kazandırdığını əyani şekilde görür. Çünkü bu hükümetin 30 yıl devam etmiş siyaseti nəticəsində Azerbaycan halkına təlqin olunub ki, güya bu siyaset sənlik deyil, siyaset ümumiyyətlə stol davasıdır, vəzifə davasıdır, sənə dəxli yoxdur, sən kasıb adamsan, başını sal aşağı, get bir tikə çörəyini ye, özünü risklərə atma. 30 ildə Azərbaycan xalqına bu təqdim olunur da. Amma Türkiyədəki seçkilər keçiriləndə hər dəfə Azərbaycan xalqı sanki bir yuxudan ayılır ki, bu seçki prosesində xalqın nə qədər hörməti qalxırmış. Sən demə, bütün siyasətçilər xalqın ayağına gələ bilərmiş. Sən demə, siyasetçiler halka borcluymuş, halk siyasetçilere borcu değilmiş. Ama bunlar akın bütün 30 yıldır təbliğ edirlər Azerbaycan halkına ki, siz borclusuz bu hükümeti çapıp talayanlara, sizin borcunuzdur, vaxtaşırı gedib səs verəsiz, vaxtaşırı biyyət eləyəsiz, əmrə müntəzir olasız, səsinizi çıxarmayasız, hətta siz zorakılığa, qanunsuz həbsə məruz qalanda da susasız. Bunu təbliğ edirlər də Azerbaycan halkına. Ama birden bir Azerbaycan halkı bakır görür ki, Türkiye'de seçkilər olur, prezident partiyası ile ana müxalifət, diğer müxalifət partiyaları arasında yarış gedir. O deyir ki, mən inflyasiyayla belə mübarizə aparacağım, bu deyir ki, mən artık elədim bunu. Bu deyir ki, mən qiymətləri bu yoldan salacağım, hökumətdə olan deyir ki, mən artık bunu eləməyə başlamışam. O deyir ki, az təminatlı ailələrə mən bu təminatı yaradacağım, başqası deyir ki, mən bundan artığını yaratmağa çalışacağım. O deyir, mən vergiləri salacağım, bu deyir ki, mən ondan da artıq salacağım. Yarış gedir xalqa yaxın olmaq uğrunda. Aydındır mı? Bak, birinci növbədə Türkiyədə seçkilərin faydası budur. Hətta bu bələdiyyə seçkilərində. Yəni, aydın məsələdir ki, bələdiyyə bütün ölkədəki vəziyyətə görə məhsul deyil. Ölkədə xüsusən sosial-iqtisadi vəziyyət ilk növbədə hökumətin siyasəti ilə bağlıdır. Prezidentli Respublikada Türkiyə prezidentin siyasəti ilə bağlıdır. Amma hətta bu bələdiyyə seçkilərində də Azərbaycan xalqı nə gördü? Gördü ki, bələdiyyə sədri olmağa, mer olmağa namizədlər bir-birilə yarışırlar. İmamoğlu gəlib deyir ki, mən tutaq ki 100 dənə yataqxana tikəcəm İstanbulda. Alternativi gəlir deyir ki, mən bu qədər yataqxana tikəcəm. O gəlib, o namizəd deyir ki, mən tələbələrə bu qədər burs əlavə təqaüd verəcəm. Bu deyir, yox, mən bu qədər təqaüd verəcəm. O deyir ki, mən kasıblar üçün çörək mağazaları açacağam, süd verəcəm. Bu deyir ki, mən üstündə başqa bir şeylər də verəcəm. Yarış gedir. Nəyin yarışı? İnsanlara kim daha çox xidmət edəcək? Aydındır mı? Deməli, bunu Azərbaycan xalqı görür və Azərbaycan xalqı istər istəməz bu barədə danışmasa belə, danışmağa imkan yoxdur axı. Onlardan soruşan da yoxdur. Amma özü özünə düşünür ki, deməli bu demokratik seçkidən bizdə olsa, bizim də məsələn Bakının, Lənkəranın, Gəncənin, Göyçayın, Sumqayıtın və s. meri olmağa namizədlər gəlib bizim qapımızı döyərlər. Bizə təklif edənlər ki, bax sizin üçün biz filan işi görəcəyik, filan yolu çəkəcəyik, filan küçəni biz işıqlandıracağıq, ehtiyacı olanlara pensiyasının üstünə əlavə sosial yardım qoyacağıq, daha yoxsullar üçün ayrıca mağaza tikəcəyik və s. Sən demə, demokratiya olsa, seçki olsa bizə də bunu deyərlər. Amma bizə indi bunu kimdir deyən? Heç biz axı nə bələdiyyəmiz yoxdur, de facto yoxdur da Azərbaycanın bələdiyyəsi. İcra hakimiyyətinin bir şöbəsi kimi fəaliyyət göstərirlər. İcra hakimiyyətlərinin də qapısından keçə bilməzsən, kimdir Azərbaycan xalqını sayan? Kimdir Azərbaycan xalqına vəd edən? Elə bir ay, iki ay bundan qabaq güya prezident seçkiləri keçirildi. Nə oldu? İlham Əliyev kiməsə nəsə vəd verdi mi? Kimdənsə səs istədi mi? Ümumiyyətlə, dedi mi ki, mənim sizin səsinizə ehtiyacım var? Dedi mi ki, mən sizə bu xidmətləri göstərəcəm? Özünü elə apardı ki, Azərbaycan xalqının borcudur ona səs vermək və ümumiyyətlə, hələ biz sevdək ki, bizim ölkəmizin belə bir rəhbəri var. Özünü belə apardı. Niyə görə? Çünki səslə gəlmir və səslə də getmir. Deməli, birinci bax Azərbaycana təsiri Türkiyədəki seçkilərin budur. Demokratik seçkinin sadəcə siyasilərin problemi olmadığını göstərdi. Göstərdi ki, demokratik seçki birbaşa sadə vətəndaş üçün ilk növbədə lazımdır və birbaşa onun həyatını dəyişən açardı, kilitdir.
birbaşa halka xidmət edən bir institutdur demokratik seçki. Birinci bu mənada bizim üçün önəmlidir bu. İkincisi, mən şəxsən çalışıram ki, Türkiyədəki deməli, bu partiyalar arası rəqabətin iştirakçısı olmayayım. Bunu açıq ifadə edirəm. Bir anlıq özünüzə deyin ki, sadə bir deyək də, siyasətin birbaşa subyekti olmayanda, yəni bu siyasi proseslərin daha doğrusu, sadə bir vətəndaşın hansısa partiya simpatiya göstərməsi, ona uğur arzulaması tamamilə normaldır. Bu sevgidən irəl gəlir. Türkiyənin futbol komandalarının da ayrı-ayrı azarkeş kütlələri var Azərbaycanda. Bunların hamısı başa düşünəndir və normaldır. Amma məsələn, mən müxalifətdə olan bir partiyanın sədri kimi özümə sual verirəm ki, Türkiyənin də siyasətçiləri özlərinə icazə versələr ki, Azərbaycandakı siyasi prosesə açıq müdaxilə eləsinlər. Yaxşı mı olar bu? Məsələn, mən düşünürəm ki, bu yaxşı olmaz. Mənim hər zaman prinsiplərimdən biri budur ki, özünə rəva görmədiyini başqasına da rəva görmə. Əgər mən istəmirəmsə ki, Türkiyənin siyasi liderləri Azərbaycandakı indi və gələcəkdə olacaq seçki prosesinə müdaxilə etməsinlər, o zaman mən də müdaxilə eləməli deyiləm. Ona görə mən açığı bunu izahatını verdim ki, mən oradakı prosesin birbaşa iştirakçılığını eləmirəm. Amma mənim üçün önəmli olan Türkiyənin demokratik olmalıdır. Mən bunu açıq ifadə edirəm. Biz Türk Dövlətlər Birliyindəyik də, özdə indinin söhbəti deyil, Türk Dövlətlər Birliyi. 92-ci ildə, deməli, rəhmətlik Elçi bəylə, rəhmətlik Ozalın təşəbbüsü ilə yaradılıb Türk Dövlətlər Birliyi. Amma nəyə görə 30 ildir biz, məsələn, Türkmənistanla Türkiyə qədər yaxın deyilik? Türkmənlər də bizə etnik baxımdan yeri gəlmişkən, bizə çox yaxındılar. Oğuz türklərdir. Türklərlə, Türkiyə türkləri ilə Türkmənlər bizə eyni dərəcədə qohumdular. Yəni Azərbaycandakı əksəriyyət təşkil edən xalqa, belə deyək. Amma niyə görə biz, məsələn, Türk dünyası deyəndə Türkmənistanı yox, Özbəkistanı, digər Türk cümhuriyyətlərini yox, ilk növbədə Türkiyəni nümunə kimi görürük? Çünki istənilən inteqrasiyada öndə gedənə uyğunlaşmaq lazımdır da. Məsələn, təsəvvür eləyin ki, Avropa İttifaqını düşünək. Məsələn, Bolqarıstan, Rumıniya, başqa ölkələr Avropa İttifaqına ona görə qoşulmurlar ki, Almaniya, Fransa, İtaliya onların səviyyəsinə düşsün. Onlar qoşulurlar ki, onlar qalsınlar öndə gedənin səviyyəsinə. İndi bizim Türk dünyasında Türkiyə öncül dövlətdir. Və bu nə ilə bağlıdır bu öncüllük? İlk növbədə demokratiyası ilə bağlıdır bu öncüllük. Türkiyənin iqtisadi hərbi gücü ilə bağlıdır, dünyadakı nüfuzu ilə bağlıdır. Və ona görə mənim üçün şəxsən önəmlidir ki, Türkiyə demokratik olsun. Bu mənim üçün önəmlidir, bəli. Bu baxımdan Türkiyədəki bələdiyyə seçkiləri həm də Türkiyənin demokratiyasının inkişafı baxımından bir mərhələ oldu. Demək olar ki, bu seçkilərlə bağlı ciddi şikayət olmadı. Bir dənə ciddi qanqaraçılıq yaradan hadisə var idi. Vandakı seçkilərin nəticələrini məhkəmə dəyişmişdi. Orada deməli 55% ilə seçilmiş Demokrat Partiyasından olan bu demək əsasən daha çox etnik baxımdan Kürd əhalinin yaratdığı partiyadır. Keçmiş HDP-nin yerinə yaranıb. 55% səs toplamış namizədini məhkəmə kənarlaşdırıb onun yarısı qədər səs toplamış AKP namizədi üçün yol açmışdı. Amma Mərkəzi Seçki Komissiyası bu səhvi düzəltdi. Türkiyə dəymişdi bir-birinə. Bu əmiyyət də əlbəttə ki, datsızlıq yaradacaqdı. Bu cür gözəl seçkiyə kölgə salacaqdı. Başqa şikayətlər də var, amma ən böyüyü qanqaraçılıq yaradanı bu idi. Və bunu aradan qaldırdı Türkiyə və Avropa Birliyinin rəsmisi Josep Borrell tərəfindən Türkiyənin bu seçkiləri tərifləndi. Türkiyənin Avropa İttifaqı ilə münasibətlərinin yaxşılaşması üçün yaxşı bir zəmin yarandığını Josep Borrell elan elədi. Və mən artıq bunu müşahidə edirəm ki, Türkiyə hakimiyyətinin bu bələdiyyə seçkilərində müdaxilənin minimuma endirməsi həm də həmin o geopolitik seçimlə bağlıdır. Müəyyən tərəddüdlərdən sonra Türkiyə hakimiyyəti həqiqətən də qərb düşərgəsində yerini möhkəmləndirmək fikrindədir. Və təsadüfü deyil, mən bunu tam belə deyək, ciddi qəbul edirəm ki, Prezident Erdoğan tərəfindən Türkiyənin Avropa Birliyinə üzvülüyünü strateji vəzifə kimi qarşıya qoyulduğu bəyan edilib. Baxın, NATO ilə problemlər həll olunub, ABŞ-la demək olar ki, həll olunub, başa çatır. Avropa İttifaqına üzvülüyə namizəd statusu istəyir Türkiyə, deməli, üzvülük inteqrasiyasını artırmaq istəyir Türkiyə və bunun hamısı üçün bu demokratik seçki hava kimi, su kimi lazım idi. Başqa sözlə, bu seçki Türkiyənin qərb dünyasındakı yerini möhkəmlətdi və bizim üçün o baxımdan önəmlidir. Və Türkiyə
xüsusən rəhbərlik səviyyəsində təəssüf ki, hələlik Azərbaycana demokratiya ilə bağlı bir mesaj vermir. Ola bilsin ki, bilmirəm, Prezident Erdoğanla İlham Əliyevin şəxsi münasibətləri ilə bağlıdır bu, yoxsa başqa hansısa hesablaşmalarla bağlıdır, bilmirəm. Amma Türkiyənin siyasi rəhbərliyi Azərbaycanın demokratikləşməsi ilə bağlı hansısa mesajlar vermir hələ ki, amma bu gündə Türkiyə Azərbaycana pozitiv təsir eləyir, çünki bizi Rusiyanın himayəsindən, onun qoltuğuna sığınmaqdan bizi xilas edən Türkiyədir. Mən hələ indi Qarabağ savaşındakı dəstəyi demirəm, ordu quruculuğunda bizə verilən dəstəyi demirəm, bütün platformalarda Azərbaycana verilən dəstəyi bir kənara, Rusiyanın əsarətinə düşməməyimizin, tam olaraq düşməməyimizin bu gün əsas səbəbkarı Türkiyədir. O cümlədən Azərbaycanla Ermənistan arasında hələ bugünə qədər üçüncü bir savaş çıxmayıb, burada da Türkiyənin böyük rolu var və bu baxımdan da Azərbaycana böyük təsir var. Və nəhayət, bu seçkilərdə birbaşa bir müsbət təsir də oldu Azərbaycan cəmiyyətində. Nədən ibarətdir bu? Biraz əvvəl dedim, müxtəlif motivlərlə, mən motivlərini bilmirəm, Prezident Erdoğan demokratikləşmə ilə bağlı, regionun demokratikləşməsi ilə bağlı artıq mesajlar verir. Hakimiyyətin ilk günlərində verir. Amma bu seçkilərdə İstanbul meriyası seçkilərində parlaq qələbə qazanmış, ikinci dəfə seçilmiş və Türkiyədə Prezident Erdoğandan sonra ən parlaq siyasətçi kimi tanınan İmamoğlu öz qələbə nitqində bütün regionun demokratik qüvvələrinə və avtoritar rejimlərə mesaj göndərdi. Yəni, daha ideoloji bir çıxış elədi. Yəni, Türkiyə uzun zaman region üçün nümunə olub. Baxın, bizim əgər 1918-ci ildə qurduğumuz cümhuriyyət vaxtı ilə bütün şərq müsəlman aləmi üçün bir müddət nümunə oldusa, ondan sonra Atatürk'ün qurduğu Türkiyə Cumhuriyyəti nümunə oldusa, hətta bu ərəb inqilabları başlayanda da Türkiyə bir model idisə bütün şərq dünyası üçün, son vaxtlar Türkiyə siyasətçiləri sanki bu model olmaqdan bütün şərq üçün demokratiya modeli olmaqdan şuurlu şəkildə yayındılar sanki. Bu ritorika çıxdı aradan. Amma uzun fasilədən sonra mən İstanbul merinin simasında, İmamoğlunun simasında belə bir çıxışla eşitdim ki, artıq dünyada avtoritarizmdən əziyyət çəkən bütün xalqların, seçmək-seçilmək imkanı olmayan bütün xalqların gözü İstanbuldadır və onlar hamısı demokratiyanın bu şölənini görürlər. Və burada açıq-aşkar regional avtoritarizmə bir təhdid də var idi. Xalqların hüquq və azadlıqlarından istifadəsinə bir çağırış da vardı. Əgər İmamoğlu Türkiyədəki iki ən nüfuzlu siyasətçidən biridirsə, deməli Türkiyə siyasətində artıq bu ritorika özünə yer tapacaq. Yəni uzun illərdir ki, bizim Türkiyədə görmək istədiyimiz bu idi ki, bizim qardaşımız özünə rəva gördüyünü bizə də rəva görməlidir. Aydındır mı? Əlbəttə ki, bizə gəlib nəyisə diktə eləməli deyirlər, hansısa bir süni yollarla bizi zorlayan demokratikləşdirməli deyirlər, biz içimizdən qaynayıb, bişib, gəlib çıxmalıyıq demokratiyaya. Amma o nümunəni bizə təqdim eləməlidirlər. Açıq deməlidirlər ki, demokratiya yaxşıdır. Baxın, indi siz özünüz yaxınlarınızla düşünün, hansısa bir seçim edirsiniz, siz ölçürsünüz, biçirsiniz, hansısa bir seçim edirsiniz. Doğru olanda o seçim yaxınınıza, qardaşınıza, bacınıza, ailə üzvünüzə demirsinizmi ki, bu doğru seçimdir, bunu sən də seç. İndi qardaş Türkiyənin siyasətçilərindən, mən bunu özlərinə dəfələrlə demişəm. İndi düzdür, 19 ildir mən xaricə gedə bilmirəm, heç bir siyasətçilə görüşə bilmirəm, pasportumu hökumət vermir. Amma daha əvvəlki zamanlarda bunu mən açıq danışırdım. Açıq deyirdim onların hər birinə ki, siz özünüzə demokratiyanı seçirsinizsə, qardaşlarınıza da demokratiyanı rəva görməlisiniz. Və bu barədə danışın, xalqa mesaj verin. Bir şey itirmədi ki, indi İmamoğlu mesajı verməklə ki, bütün regionun avtoritarizmdən əziyyət çəkən xalqları inanmalıdırlar demokratiyanın qələbəsinə. Mən ümid edirəm ki, bir gün Türkiyənin hazırki iqtidar rəsmləri də bu ritorikaya keçə bilərlər. Niyə də keçməsinlər axı? Demokratiya pisdirsə, siz də Türkiyədə eləməyin onu. Yaxşıdırsa, bizə də rəva görür. Ona görə də demək olmaz axı ki, bilirsiniz, bu demokratiya yaxşı şeydir, biz demokratik yolla gedəcəyik. Amma qoy qardaşlarımız avtoritarizmdə qalsınlar. Onlar belə şey demək, olmaz. Ona görə də mən hesab eləyirəm ki, bu seçki həm də Türkiyədən demokratikləşmə ilə bağlı Azərbaycana artıq açıq mesajların verilməsinə də gətirib çıxardacaq. Azərbaycan xalqını əlavə belə deyək, ruhlandıran, özünə inamı yaradan bir faktor olacaq. Əlbəttə ki, bunların hamısı yardımçı faktorlarda ən əsas məsələ Azərbaycan xalqının özünün verəcəyi qərarlara bağlı.